Bu videoda biz Afinada Milli Arxeologiya Muzeyində nümayiş etdirilən, stulda əyləşmiş və arfa ifa edən kiçik insan heykəli haqqında danışacağıq. Ona da qeyd etdim ki, bu heykəlin təxminən 5000 il yaşı var. Bu üslubda hazırlanmış təqribən 10 ədəd heykələ Cənubi Egeydə yerləşən Kiklad adalarında rast gəlinmişdir. Tapılan heykəllər əsasən hündür və incə olan qadın fiqurlarıdır. Onlara daha çox qəbirlərdə rast gəlinmişdir. Rəkidə bu heykəllər yüzlərlə illər ərzində müxtəlif ölçülərdə hazırlanmışdır. Fiqurlar haqqında kifayət qədər məlumatın olmamasının səbəbi isə onların sadəcə 10%-inin müasir arxeoloqlar tərəfindən normal vəziyyətdə tapılması ilə əlaqəlidir. Maraxodur ki, bu heykəllərin böyük əksəriyyəti sənət bazarında satışa çıxarılmışdır. Ancaq onların harada tapıldığına dair elmi arxeoloji qeydlər yoxdur və bu səbəbdən də bu fiqurların ümumi tarixi haqqında dəqiq bir şey demək çətindir. Bu məsələdə arxeoloji qeydlərlə bağlı problemlərin olması ilə yanaşı, fiqurların 20-ci əsrin əvvəllərində çox məşhur olması da maraqlı bir faktdır. Qeyd etdim ki, haqqında danışdığımız fiqurların bir çoxunun müasir rəssamlar tərəfindən hazırlanmasına dair müəyyən məlumatlar mövcuddur. Yəni əsl fiqurların içərisində satış məqsədi ilə hazırlanmış və qədim dünyanın incəsənət üslubunu özündə əks etdirən saxta fiqurlar da yer almaqdadır. Heykəllərə nəzər yetirdiyimiz zaman müasir rəssamların niyə onlara bu qədər maraq göstərdiyinə başa düşmək elə də çətin deyil. Belə ki, bu memarlıq nümunələrində ən diqqət çəkici nüans onların olduqca sadə bir formada hazırlanması ilə bağlıdır. Brankuzinin, Modilyanın və Pikassonun bu əşyalara dair müsbət mənada fikirləri olduğunu da qeyd etmək lazımdır. Heykəllərin olduqca parlaq rənglərlə boyanması və onların hazırlanması zamanı xalis ağ mərmərdən istifadə edilməsi bu memarlıq nümunələrinin Qredit xalqına aid olmadığını göstərməkdədir. İndi isə gəlin kişi və qadın fiqurları arasında olan fərqlərə nəzər yetirək. Belə ki, burada kişi fiqurları daha çox dairəvi formada təsvir edilmişdir. Fiqurun baş hissəsinin geridə təsvir edilməsi ilə yanaşı, arfa musiqi alətinin də təsviri obrazın sanki musiqi ifa etməsi kimi bir təəssürat yaradır. Ancaq qadın fiqurlarına diqqət yetirdiyimiz zaman onların daha çox ön hissədən düz və eyni zamanda bədən quruluşlarını ifadədəcək bir şəkildə hazırlandığını görürük. Bununla yanaşı qadın fiqurları yığıcan bir şəkildə təsvir edilmişdir. Qollar, gövdə və ayaqlar arasında hər hansı bir boşluğun olmadığını, sadəcə dizlərinin bir az önə doğru əyildiyini görürük. Üz hissəsi isə qalxına bənzər formada təsvir edilmişdir. Göz və ağız hissələri isə rənglə örtülmüşdür. Heykəllər düz bir görünüşə malik olsalar da, baş və boyun hissələri fərqli şəkildə təsvir edilmişdir. Bundan əlavə but hissəsinin xariciyə doğru, baldır hissəsinin isə içəriyə doğru təsvir edildiyini müşahidə edirik. Digər tərəfdən bu heykəllər ilə 7-ci əsra aid olan kruiz fiqurları arasında, xüsusilə də onların çılpaq şəkildə təsvir edilmələri baxımından müəyyən oxşarlıqların olduğunu görürük. Bəzi sənət tarixçiləri və arxeoloqlar bu incə sənət nümunələrinin neolit dövrünə aid olan məhsuldarlılıq ilahələri ilə bağlı olduğunu fərz edirlər. Ancaq təəssüf ki, heykəllər barəsində yazılı qeydlər yoxdur. Eyni zamanda bu nümunələr əsl mənalarından məhrum edildiyi üçün müəyyən mənada biz onlara necə bir məna daşıdıqları haqqında məlumata da sahib deyilik.